Fasiqlə dostluq eləmək olar, salam vermək olar fasiqə. Danış onlardan da. Fasiqə salam vermək olmaz. Şəriətlə. Qaldır da söhbəti. Qaldır söhbəti. Yox, qardaş, Adil və onun cəmaatı. Filankəs və onun cəmaatı. Rəşad və onun cəmaatı. Filankəs onun cəmaatı. Dərdi sənsən onu. Onun başqa dərdi yoxdur ki bunun. Sən kimə nə deyirsən ki? O gün qardaşlarımızdan biri Emil bir video göndərib. Bir nəfər danışır. Kimdir danışan? Şeyx Hafizahullahın adamlarından biri. Şeyx üçün ölənlərdən biri. Yəni, şeyximizdir də ölürük sənin üçün. Nə desəm baş üstə. Varam, hazıram. Onun adamlarından biri video atıblar. Vallahi telefondadır. Görsədərəm dərsdən sonra. Həqiq məclisidir, yaxud hardadır, toydur, nədir? Məsələn, nəsiyyət eləyir. Qardaşdır, nəsiyyət edir. Şeyxin cəmaatındandır. Nəsiyyət edir, indi cəmaata danışır da, videodur. Deyir ki, bəs, ey qardaşlar, ey cəmaat, mənhəc əsasdır, indiki zamanda çox önəmlidir. Diqqət eləmək lazımdır. Hətta deyərdim ki, tövhiddən də önəmlidir. Vallahi, bu ifadə ilə də deyir. Bu ibarə ilə. Hətta deyərdim ki, tövhiddən də qabaqdadır. Gör, mənhəci o qədər şişirdim. Hansı dərəcəyə qoyub. Hətta deyərdim ki, tövhid. Deyir ki, orada, tövhid indi elədir ki, tövhid olmasa problem yoxdur, əsas mənhəcdir. Mənhəc olmasa tövhid fayda vermir. Bu, Emil, bax qardaşım, iki insandan biridir. Ya adam xəstədir, həqiqi mənada yəni, xəstədir. Problemi var insanın. Yox. O bilir tövhid nədir. Ya da, o ikinci var, insan filankəsin razılığını, rizasını qazanmaq üçün, yaltaqlıq eləyib, onun gözündə yaxşı olmaq üçün, bax, bilə-bilə haqqa müxalif olan şeylər danışır. İbn Teymiyyə rahiməhullah belə də deyir. Deyir ki, bəzən insanın bu yola düşməsinə səbəb kiminsə gözündə, yanında yaxşı olmaq üçündür. Yaltaq olmalısan sən bu şey eləmək üçün. Gör, bunun o şeyi hara vurub ki? Yəni, filankəsin gözündə o qədər yaxşı olmaq var, arzusu, yanında olmaq. Hara vurub ki, bunun dediyi sözə bax, ifadə etdiyi sözə bax. Tövhid, bəzən tövhiddən də yaxşıdır deyir. Tövhiddən də qabaq önəmlidir deyir. Ey cəmaat, baxın, mənhəci örgən, tövhiddən önəmli. Bütün rəsullar yer üzünə göndərilib ki, tövhidə çağırsınlar insanları. Bunun dediyi sözə bax. وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ أُمَّةٍ رَسُولًا اَنْ اِعْبُدُ اللّٰهَ. Bütün rəsullar, Emil. وَجْتَنِبُ الطَّاغُوتِ. Yaxud, ya qavm, bütün peyğəmbərlər hamısı nə deyirdi? Ya qavmi, u'budullaha, mə ləkum min ilahin qeyruhu. Yaxud, və mə ərsəlnə min qablikə min rasulin. Ey Muhammed, biz səndən qabaq elə bir rəsul göndərmədik ki, illə nuhi ileyhi ənəhu la ilahə illallah, la ilahə illə ənə fə'budun. Bütün rəsullar, bəzən tövhiddən də qabaqdadır deyir. İnsan, bilmirsən ikisindən biri hansıdır. Amma xəstəyə oxşamır adam. Belə şeylər danışırlar, subhanallah. Niyə sən belə şeylər danışmalısan? Mənhəc şişirdir. İndi gəlin, baxaq, şişirdikləri mənhəcə. Problem yoxdur, şişir. Amma sən, qardaş, şişirdin mənhəc bilsən nədir? Mən bunu gündəmdə saxlayıram. Filan cəmaat gəlməsin bizim kəndə, bizim rayona, bizim qəsəbəyə. Filan cəmaatımız filan kəsdən uzaq olsunlar. Bunların dərdi budur yəni. Bidət əhli deyil, qardaş. Sələf-i salih. Onlar bidət əhlinlə rəftarı eləyiblər, müamilə eləyiblər, şiddət göstəriblər. Bütün bidətçilərə, Emil. Allahın dilinə müxalif olan bütün bidətçilərə. Bunlar, qardaş, Allahın dilinə müxalif olan bidətçilər heç gözünün ucundan belə baxmırlar. Sən və sənin cəmaatın. Və salam, sizsiz təhlükə. Ölkəyə təhlükə bunun ağlına görə. Mənə və mənim cəmaatım sənsən, Emil. Mumeyyidi deyir.
Falan kəsin cəmaatındandır. Cəmaatı azdırırıq biz. Bədbəxt yəni. Bunun düşüncəsinə sən bax. Gör nə fikirlər, nə yeyirlər, nə içirlər qardaş. Özü də maraqlı nə demir? Qardaş, bidət əhlindən həmişə təhzir olunub. İmamlarımız, alimlərimiz təhzir ediblər, danışıblar. Yox, əladır. Qardaş, sizi kimi heç kim eləməyib yer üzündə, heç kim eləməyib. Sən kimin yoluna gedirsən sən? Sən Sələf-i Salihin yoluna gedirsən, sənə kimi heç kim eləməyib. Necə Emil? İbn Seyminin vaxtında, indi İbn Baz, İbn Seymin, Şeyx Albani, rəhmət eləsin hamısına, bidətçi yox idi yer üzündə. İbn Seyminin vaxtında filan kəslər indi ad çəkmirəm, hamısı sağ idilər. Böyük o Saudiya dövlətinə, ümumi müsəlmanlara təhlükəli olan insanlar var idi. Dərslərin birində şeyxdən soruşurdular. Dedilər şeyx filan kəs adını rədd edirdi, filan kəs bidətçidir, filan kəs uzaq olun, filan rədd edirdi, qutar. Və salam, bəs qutardı söhbət. Söhbət qutardı. Yəni 500 səhifəlik kitabın içərisində bir sətir yer tutardı. Və salam qutardı. İbn Seymin dedi də, qutardı da, bildik də. 8 ildir eyni sözü deyirlər. Analar ağları qoyub, nə bilim, neyniyib, nə bilim, qardaş 8 ildir, sən bezmirsən sən. Belə heç kim eləməyib, sən kimi. Sən bunların gör o qədər təhlükəlidir, cəhmi səffandılar. Yəni qurban kəsmək lazımdır onları. Subhanallah. Belə şişirdərlər ya təhlükəni. Başqa təhlükələr də, o bidətlər yoxdur, ölüb bunun içində. Bunlar bunu şişirdiblər deyə, o birisi təhlükələr görsənmir. Onlarda, əlhamdülillah bizdə elə deyil yəni. Biz bütün dinə müxalif olan şeyləri təhlükə sayırıq. Onların gözündə təhlükə budur. Onların gözündə təhlükə, başqa təhlükəni o qədər, yəni o qədər xırda eləyiblər ki, problem görməyiblər. Onlar problem deyil də, aydındır deyir, jurnalistlərdir falan filan. Qədər rədd elə çıx. Aydındır, qədər rədd elə çıx. Yüz minlərlə insan var ya, davamlı. Bəli, gücü çatmaqdan əlavə, himmə o deyil, maraq o deyil, axı, maraq budur. Maraq bu 2 nəfərdir, bunun dalınca düşənlərdir. Mən demirəm, düzdülər falan, bundan danışmıram, Emil, kim düzdür, kim səhvdir. Yəni, qardaş, bizdən çox rədd eləyən yoxdur. Amma sən tutduğun yol deyil axı bu. Sənin tutduğun yol. İndi çıxıb deyəcək ki, o qədər səhv etdilər ki, indi çıxıb deyəcək ki, nə qədər danışamalıyıq ki, nə qədər həddi var bunun. Bir dənə söz tapıblar. Nə qədər danışaq, 8 il, nə, 1 il danışaq, 2 il danışaq. O qədər cahil olasan ki, yəni savadsız. Yəni başa düşməyəsən ki, mən nə demək istəyirəm. Yəni bu sələfin yolu deyil bu yəni. Alimlərimiz də bidətdən danışıblar da, bidətçidən danışıblar, təhsil eləyiblər də. Sənə kimi heç kim eləməyib. Və bu da onu deməkdir ki, görsədir ki, qəsd Allahın rizası deyil. Oyun oynayırsan sən. Dünya da mənfəətdir. Dəlaləti var, göstəricisi var, Emil. Bu göstəricilər əsasən deyirəm. Sən nəyə görə deyirsən? Sən nəyə görə deyirsən ki, Allah rizası üçündür? Belə Allah rizası üçün olur. Göstəriciləri var ki, sən oyun oynayırsan. Rəşad, necə də deyir, qorxur xalqı üçün, bulan şeyxləri. Birdən Rəşad azdırar cəmaatı. Sən də söyləyirsən, Emil? Vallahi, yəni mən səhv deyirəm ki, sən qulaq asmaq olmaz, uzaq dayanın. Niyə? Cavab birdir. Qorxuram ki, xalqı azdırasan. Hə də budur da, qardaşım, bunun ikinci adı var. Mən deyirəm ki, Emilə qulaq asmaq olmaz, çəkinin. Uzaq dayanın, mumeyidi filan. Çəkindirəm də səndən. Niyə? Məqsəd birdir şəriətlə. Bir olmalıdır. Xalqım üçün qorxuram. Cəmaatımız üçün qorxuram. Sən məndən qorxursan, cəmaatı üçün bir də cəmaatı azdıraram mən. Yəni budur ya, bunu demək istəyirsən? Filan kəslərdən də deyir. Filan kəslərin üzünü görmürük biz. Gücü çatmır, çıxsın, Allah rızası üçün söhbət eləsin. Budular yəni bu cəmaat. Bunların cəmaatı budur yəni. Başa sala bildin? Danışım yenə yoxsa yox? Allah islah eləsin hamımızı. Allah islah eləsin.